Möhkem ol asker. Sevdiğin kızı başkasına verirler. Hadi sen fıçırtma, indi seni kaçırdacağız. Lan sizde kişi var. Ağzını da açık mısın? Sen ona sözlerine benim kızlarına demişsin. Ama ben kesinden anadan olan adamım ana. Ben bu dünyaya gelende birinci fıçak dönmüşüm, sonra anamı. Ayten'i kaçırdılar, Ayten'i kaçırdılar. Ayten! Hanımlar varakla. Kimisiniz onunla kimi tenteranla. Özümüze günahlayını kız kaçırdılar. Hala deysen dey, bir de o Bentley'e değme. Sürey sür sen sür, az gitti yetimgesine değdi. Anteni kaçırtmışuk. Hardadır? Lıtık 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 lıtık. Kız kaçırtma 3, 20 Dekabr'dan. Kino tiyatrlarda. Davay gitti ye. Ay sağ ol, Ali siz. Kaçtım geldim de yanındayım senin. Yavaş sür maşını sen. Ehtiyatlı ol, yola bak. Ben gitmiyordum, korkmuyorum artık. Bilirim de boşa düştüm. Ben de seni itirmeyi istemiyorum. Onu göre ben senin yanındayım. Yavaş sür maşını. Sakinleş filan. Sakinleş. Yavaş sür! Fidan! Fidan! Özünü aldadın. Sensizliğime her gece sen katın. Ölüm kimi gel ömrüme ey kadın. İstersen özüm aldadım. Sensizliğime her gece sen katın. Ölüm kimi gel ömrüme ey kadın. İstersen yolumu azmadan ben çatım sana. Andını bozmadan and versen bana. Dediğin yalana kalpten güvenim. Alo. Ha. Yaxşı çıxıram. Mənim biraz işim var. Birazdan gələcəm. İstərsən mi özümü aldadım. Sensizliğime her gece sen katın. Ölüm kimi gel ömrüme ey kadın. İstersen ne olup göresen orada? Niye beni hiç ne demedi?
belə də bilirdim. Bilirdim ki, Şəhbidə nəsə eləyəcək. Deməli düz deyib. Xahiş edirəm, qulaq aç. Əvvəlcə qulaq aç. Sonra istəsən ayrılarıq, istəsən ayrılmarıq. Amma əvvəlcə qulaq aç. Sən nə yapışmısan qulağa? Sən nə yapışmısan qulağa? Sən bilirsən mən nə eləmişəm? Mən neçə vaxtı bir adamla eyni evdə qalmışam. Özü də kimlə evli adamla? Sən mən qalmışam, mən eləmişəm bunu. Mən bir şey demək istəyirdim. Amma alınmırdım. Çalışırdım deyim, deyə bilmirdim. Bax, belə eləcəyi bilirdim. Qorxurdum. Nədən qorxurdun? Səni itirməyindən qorxurdum. Mən öz həyat yoldaşımla heç vaxt xoşbəxt olmamışam. Heç vaxt. Gözümə bax. Deyirəm, gözümə bax. Heç sənə yalan danışaram. Amma danışmısan? Məcburiyyətdən. Məcburiyyətdən danışmışam. İstəməmişəm ki, sənə pis olsun. Bax, ona görə deməmişəm. Mən səndən münasibətimi hər şeydən üstün tutam. Amma həyat yoldaşımla aramda olanlar o qədər də yaxşı deyil. Kənardan baxanda bu belə görünür. Mən onunla bədbəxtəm. Atacan, bugün necəsən? Necə olmalıyım ki? Çox yaxşı görünürsən. Hələ fikirləşirəm ki, 18 yaş zamanlaşmısan. Nə demək istəsən? Yoxsa 20 il idi. Anamı elçi getdiyim vaxtı deyirəm də. Fərə, sözün canındır. Elçi getmisən də, təbrik eləmək istəyirəm. Sən haradan öyrəndin? Nə fərqi var? Gizlətmək istəyirdin mənlə? Əgər mən sənin üçün dəyərli deyiləmsə, mən evlənmə deyirəm, evlənirsənsə, mənim də sənə sözüm yoxdur. Qızım, belə danışma. Evlənmə də, istəmirəm də başqasını. Yaxşı, yaxşı, sakit ol. Xahiş edirəm səndən, sakit ol. Eləmə xahiş zat. Mən imkan verməyəcəm ki, o qızın ayaq bu evə dəysin. Nə olub? Hər eşi işitirəm. Heç bilmirəm necə deyim. Çox pis vəziyyətdəyim. İşdən də çağırdıblar.
Necə yəni? Ana. İmkan varsa... Mənə biraz pul verə bilərsən. Verərəm. Bağışlar. Mən çox səhvlər elədim. Sənin səhvlərin oğlum. Bağışlaması deyil. Sən Ofeliya qarşılı səhv eləmişsən ki, nə o, nə də mən bu səhvi bağışlaya bilmərik. Amma ana ürəyidir. Sən neynəsən də, yenə mənim oğlumsan. İç ay, iç. Gizim sənə pul gətirəm. Çox sağ ol, ana. Çay bu iç. Soyudun. Sən iç, mən mətbəxtə iş görürəm. Alo. Hə, kimdir? Hə, Rəvan. Nə xəbər var? Yaxşı, tez çıxıb gəlirik. Yaxşı. Bəhəm, nə olub? Oğlum, rəymi partlatma, nə olub? Ana. Hə? Fidan o şərəfsizlə bir yerdə xəstəxanaya düşür. Nə? Qəzaya düşüblər. Qızım, sənlə danışmaq istəyirəm. Qadın, nəsə olub? Olub. Olanı da dəqiqləşdirmişəm. Nəyi? Anan səni ölümdən xilas eləmək üçün başqa uşaqla dəyişdirib. Mən bu barədə danışmaq istəmirəm, Şəfqə xala, xahiş edirəm. Sən əvvəlcə mənə qulaq as, sonra danışmaq istəməzsin. Buyurun. Sən ananın nə vəziyyətdə olduğunu bilirsən? Mən illərlə başqasına ana demişəm. O bilir mənim vəziyyətmi? O səni ölümdən xilas eləyib. O ən asan yolu seçib. Bu asandır. Siz niyə onu müdafiə eləyirsiniz? Mən onu müdafiə eləmirəm. Mən ümumiyyətlə qadınları, anaları müdafiə eləyirəm. Sən bilirsən ki, o səni iki dəfə dünyaya gətirib. İki dəfə sənin həyatını xilas eləyib. Birinci dəfə dünyaya gətirəndə, ikinci dəfə Akifin əlindən səni xilas eləyəndə. Ölümdən səni xilas eləyib. Ölümdən xilas eləmək üçün səndən ayrı qalmağa, ayrı yaşamağa razı olub. Qızım, sən bilirsən, bu nə dəhşətli hissdir. Övladından ayrı düşmək, ayrı yaşamaq, bu məcburiyyətdə qalmaq.
Sən bilirsən anan necə hisslər keçirir. Necə əzab içində yaşayır. Deyirəm, Nəsiməm əvvəllər nə qəşə radioda çıxış edirdi, biz də gül kimi qulaq asırdıq. Radion neyin sənə? Sən heç olmasa bir dəfə mən deyənə qulaq asırdım, çoxdan adam olmuşdur. Ata, sən çıx radioda danış, mən sən söz verir, mən qulaq asacağım sənə. Hə, boşboğazlıq eləmə, dur, gək kapını aç. Dur. O, mənə elə gəlir ki, ata, Nəsiməmi Safra xan burada olanda yaxşı idi. Dilə gəlir də danışır. Niyə danışmaq sözü yoxdur? Niyə? Get qapına. Sənə tərkliyirdim. Sən nə səhəcək? İkinə zəng çatmır. Səhədən zəng edirəm, heç cür götürmür. İşdə də yoxdur. Dedim, bəlkə sizdə ola. Bəlkə telefon zariyyat qaz qutar. Otur. Ələş. Qardaş, qorxuram. Deyirəm, bu Akif Kil uşağın başına bir şey gətirər. Uşağın başına bir iş gələr. Kimdən? Haa. İlkin telefonunu açıb. Mesaj gəldi. İndi bu saat yandırır. Bu saat sən gəlir. Gördüm, dedim də sənə. Sən də həzanlanırsın. Alo, İlkin, haradasan? Kimsən sən? Nə? Nə qəza? Hansı xəstəxana? Nə olub? Əmi, nə olub?
Anam Fidan'la onlar sevgilidiler. Belki de ben sev başa düşeceksen. Ama istiyorum toyumuzdan kabak her şeyi danışaq. Buyur Günay, buyur. Mən səndən ailəm istədi deyə evlənəcəm. Yəni, bizim evliliyimiz ancaq kağıt üstündə olacaq. Nə oldu? Mən sənin fikirlərinə hörmətlə yanaşıram. Mən sən qızıvanı olmaq üçün gələcəm. Elə mənim istədiyim də budur. Əsas odur ki, qızıma yaxşı ana olasın. Sən o barədə narahat olma. Mən sənin qızıvı öz balam kimi çox istəyəcəm. Ondan bir qram da sevgi əksi eləməyəcəm. Narahat olma. Fidana bir şey olsa ne edəcək? Sənin bacına heç nə ola bilməz. Yəni şərəfsizə görə. Məni boş-boş danışdırsan orada. Məni boş-boş çək. Məsli lazım deyil. Sizin o sibil ikinizə görə niyə mənim bacım əziyyət çəkməlidir? İzah elə də bunu mənə. Sakit ol.
Sonra görüşelim. Fidan xanımın yaxınları kimdir? Biz. Fidan xanımın əməliyyatı uğurla başa çatdı. Biraz ona görə bilərsiniz. Çox sağ olun, doktor. Şükür. İlkin bəs? İlkinin vəziyyəti necədir? İlkin haqda elə iş edə bilməri çox qan itirib. Biraz gözləməli olacaq. Alo, kimdir danışan? Mən kimə zəng gəldiyimi çox yaxşı bilirəm. Sənə birinci axırıncı dəfə xəbərdarlıq eləyirəm. Özünü yığışdır. Fərə, sən neynirsən? Ver bura. Bıraq. Ver bura görüm. Sən niyə məni başa düşmürsən? Niyə başa düşməliyəm axı? Bilinməyən nömrə idi. Gizli nömrədən yığmışdılar. Yəqin kimsə səhv düşüb, fikir eləmə. Şəfqə xala, mənə niyə etməmişdiniz? O fil olmasa heç bilməyəcəkdim. Qızım, həyəcanlandı, o tələsi çıxdı. Həm də fikirləşdi ki, sənin xeyir işin var. Pis olma. Ay xala, siz bu vəziyyətdə olanda nə xeyir işi? Qızım, inandırım ki, səni ilkin də razı olmaz ki, sən xeyir işindən qalasın. Möhkəm ol, Nəsimi. Möhkəm ol ki, ilkin ailəndə səni belə görməsin. Möhkəm olsam, qalxacaq ayağa. Qalxacaq. Sən nə pis fikirləşirsən ki? Biz inşallah onu toyun eləyəcəyik. İki qardaş səndən qol boyun oynayacaq. Səbirli. Özün hala ol, möhkəm ol. Rəşid də gedib. Peki, durum gəzim.
İlkin Əmir Aslanov. Sən Əmir Aslanov olduğuna görə yaşamayacaqsan. Deyəsən, mən xəstə olanda yaxınlaşmağa başlayıblar. Yox, mən buna icazə verə bilmərəm. Nəsə eləyəcəm, nəsə eləməliyəm. Nə istəyirsən, qızım? Gedim, gətirim sənin üçün, hə? Ay, can. İlkin necədir? İlkin? İkinizi də xəstəxanaya çatdırsalardı, onu xilas eləmək mümkün olmadı. İlkin öldü.
Möhkəm ol əsgər. Sevdiyin qızı başqasına verirlər. Hadi səsini çıxartma, indi səni qaçırdacaq. Bəs sizdə kişi var? Ağzı vur, danışığını bil! Sən ona sözlərə mənim əmin qızla ana demirsən. Ala, mən keysirdən anadan olan adamım, ala! Mən bu dünyaya gələndə birinci bıçaq görmüşəm, sonra anamı. Aytanı qaçırdıblar, Aytanı qaçırdıblar! Ayte! Qanımlar qaraqlar, kimisini zorla, kimi təntəraqlar. Özümüzə günahlayırı qız qaçırdıblar. Hala deysən dey, bir də o Bentley'ə deymə. Şükür, şükür, şükür. Az getdi, yetim gesinə deydi. Aytanı kaçırtmışıq. Haradadır? Lıtık, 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 lıtık. Kız kaçırtma 3. 20 dekabrdan. Kino teatrlarda. Davay getdi ye. Ay, sağ ol, Ali siz.